Laçın rayonunun Ermənistanla sərhəd istiqamətləri üzrə bütün mühəndis istehkam işləri demək olar ki, başa çatmaq üzrədir. Heç vaxt tarixdə olmayan yollar salınıb. 100 kilometrlərlə ölçülən Laçın və Kəlbəcər rayonlarında kəndlər arası yollar, eyni zamanda hərbi mövqelərə gedən yollar salınıbdır və beləliklə bugün Azərbaycan-Ermənistan sərhədi istiqamətində biz çox əlverişli mövqelərə sahib olmuşuq və bu mövqelərdə özümüzü gücləndiririk və bu mövqelərdə qalacağıq. Əlbəttə ki, Laçın rayonunun təhlükəsizliyi ilə bağlı başqa addımlar da atılır, tədbirlər görülür və bu tədbirlər imkan verir ki, ora qayıdacaq soydaşlarımız rahat təhlükəsizlik şəraitində yaşayacaqlar.